Bismillahirrahmanirrahim ve bihi nesta'in. İnnehu hayru nasirin ve mu'in. Xoş gördük hər birinizi, hörmətli tələbələr. Hər vaxtınız xeyir olsun. Dərsimizin ünvanı İslamda yaşam tərzidir. Yadınızda olsa biz keçən dərsimizdə qeyd etdik ki, İnsan neçə əlaqəsi, rabitəsi olmalıdır yaşamında? İlk rabitə və əlaqə Allah ilə olmalıdır, Rəbbi ilə olmalıdır. Sonrası özü ilə əlaqəsi və rəftarıdır və üçüncüsü də digər insanlarla olan rəftarı və əlaqəsidir. Amma ilk növbədə Allahla olan əlaqə və rəftardan danışırıq ki, yaşamında insanın ilk növbədə nəzərə alması gərəkən əlaqə Allahla olan əlaqəsidir. Allahla əlaqədə ilkin addım ki, dediyi atmalıdır insan, Allaha olan mərifətdir. Ona mərifətini gücləndirməli və möhkəmləndirməlidir. Mərifət dedik, hər bir işdə ilkin addımdır. Mərifət olduqdan sonra digər məsələlər də həyata keçir. Bəs Allahla əlaqə qurmaqda, rabitə yaratmaqda ilkin addım dedik, Allaha olan mərifətdir. Yəni Allahla tanışlığımızdır. Hər bir şeylə tanış olandan sonra insan digər mərhələyə keçə bilir, keçid edə bilir. Bunun barəsində danışdıq, əhəmiyyəti barəsində danışdıq, Allaha olan mərifətin, tanışlığın əhəmiyyəti barəsində, ilkin addım olması barədə, fitri bir məsələ olması barədə və eyni zamanda Allaha olan o tanışlıq və mərifəti genişləndirməkdə insanın rolu çox önəmlidir. İnsan bu barədə dedik, səy etməlidir, çalışmalıdır. Amma Allahla olan rabitədə ikinci addım ki, insan atmalıdır, ikinci məsələ ki, insan ona diqqət yetirməlidir, o Allaha olan məhəbbətdir. Hubbullah, Allahla məhəbbət əlaqəsi yaratmasıdır. Bu da, bunu qeyd edək ki, Allaha olan mərifətdən sonra, tanışlıqdan sonra təbii ki, Allaha olan məhəbbət də artır. Bizim dini mətnlərimizdə, marifimizdə Allaha olan məhəbbətdən çox söhbət olunub. Qur'anımızda, hədislərimizdə, dualarımızda, Əhl-i Beytin sözlərində çox əhəmiyyət verilib. Nə deməkdir? Mümkündürmü insan Allaha məhəbbət bəsləsin, Allahı sevsin? Cavab müsbətdir, bəli. Necə ki, alim elmi sevir, beləcə də insan Rəbbini sevə bilər və cahil elmdən bəhrəsizdir. Bir çox insanlar da ola bilir ki, Allaha məhəbbət bəsləməkdən məhrum olurlar ya özlərini məhrum edirlər. Məsələnin birinci tərəfi bəllidir. Çünki məhəbbət söhbəti ediləndə bu iki tərəfli olmalıdır, qarşılıqlı olmalıdır. Bunu qeyd edək ki, məsələnin bir tərəfi bəllidir. Yəni Allah bəndəsini sevir və sevə-sevə yaradıb bizim hər birimizi. Bu gözəllikdə dünyanı, varlığı da elə insan üçün yaradıb. Bu tərəfdə sözümüz yoxdur. Amma ikinci tərəf olaraq bu məhəbbətin qarşılıqlı olması üçün bəndə də Allahı gərək sevsin və ona məhəbbət bəsləsin. Əgər Allahın məhəbbət nuru bir mömin bəndənin qəlbində olarsa, yaranarsa, şübhəsiz Allaha bağlanar o insan, Allaha məhəbbət bəsləyər. Ona görə də bizim rəvayətlərimizdə çox sifariş olunub ki, insan gərək qəlbini Allahın məhəbbət yeri qərar versin, digərlərinin deyil. Və hətta bunu qeyd eləyək ki, bizə dini hökmlər barəsində danışılanda, orada da qeyd olunur ki, bildiyimiz kimi furuiddin ki varımızdır. Furuiddinin biri təvəlladır, digəri təbərradır. Təvəlla, yəni Allahı sevmək və
Allahı sevənləri də sevmək. Təbərra, yəni Allahın düşmənlərini, Allah yolunun düşmənlərini də düşmən tutmaq. Bəs bu məsələ bizim dini hökmlərimizdə, furu dinimizdə də qeyd olunan məsələdir. Sual oluna bilər ki, məgər qəlb məsələsi insanın öz əlindədirmi? Məhəbbət məsələsi insanın öz əlindədir ki, insan burada diqqətli olsun, Allahı sevsin, qəlbini Allaha bağlasın. Cavab bundan ibarətdir ki, ən azından deyə bilərik ki, onun müqəddimələri bizim öz əlimizdədir. Mümkündür bir qabı ola, onu çirkinliklərlə dolduraq. O, istər-istəməz artıq o qabda öz təsirini qoyacaq. O pislik, çirkinlik ki, o qaba tökülüb, o qabın rəngini belə dəyişər, onun iyini belə dəyişər. Amma əgər biz o qəlbimizi bir qab olaraq nəzərə alsaq, onu çirkinliklərdən pak eləsək, onu gözəlliklərlə doldursaq, ona qab nəzərə alsaq, gülab töksək məsələn, xoş ətirli bir qoxu töksək, artıq orada o öz təsirini qoyacaq. Yəni, əgər biz qəlbimizi günahlara bulamasaq, Allaha olan günahlardan çəkinsək, onları qəlbimizə daxil etməsək, aram-aram artıq qəlbimiz də yavaş-yavaş o ilahi rəngi özünə götürəcək. Quran-ı Kərimimiz bizə belə bir sifariş eləyir. Lə təqrəbul fəvahişə, çirkinliklərə yaxın düşməyin. Maraqlıdır. Demir çirkinlikləri, pis işləri görməyin. Buyurur ki, yaxınına belə getməyin. Yəni, yaxın düşməyin. Yəni, günahlara yaxın düşməyin. Bu ki, insan bir şeyə yaxınlaşır, yaxınlaşandan sonra onu görür və görmək nəticəsində qəlbində bir sıra şeylər onun o gördüyü məsələ barəsində yaranır. Yavaş-yavaş ona meyllənir, ona tərəf çəkilir. Və buna görə də və ona bağlanır nəticədə, ona məhəbbəti yaranır. Buna görə də Allah Teala bizə buyurur ki, la təqrəbul fəvahişə, deyir, pisliklərə yaxın düşməyin. Bəs ilkin addım ki, biz görməliyik ilahi məhəbbəti özümüzdə yaratmaq üçün pisliklərdən uzaq durmağa, onlara yaxınlaşmamağa çalışmalıyıq. Onun müqəddiməsini belə yaratmamalıyıq. Yəni, özümüzü təhlükə tərəfində qərar verməməliyik. Ola bilər biri çıxa binanın üstünə və o yuxarıya, uçuruma doğru yaxınlaşa. O zaman təhlükə onu hər an gözləyir, təhlükə halındadır. Bəs biz özümüzü o tərəfə yaxınlaşdırmamalıyıq, təhlükəyə doğru yaxınlaşdırmamalıyıq və ondan uzaq durmağa çalışmalıyıq. Hədislərimizdə qeyd olunur, İmam Sadiq əleyhissalamdan gözəl bir hədisdə buyurur ki, Əl-qəlbu haramullah, fələ tuskin haraməllahi qayrəllah. Qəlb Allahın evidir, hərəmidir. Orada Allahdan başqasını yerləşdirməyin. Və çox gözəl bir sifarişdir ki, biz qəlbimizin qaroltusu olmalıyıq. Orada hər kəsəni, hər yetəni icazə verməməliyik, ora daxil olsun. Maraqlıdır, bir nəfər nəql olunub ki, Əli əleyhissalamdan belə bir sual elədi. Sualı bu idi ki, dedi ki, siz neynədiniz ki, belə bir məqama ucaldınız və yüksəldiniz? Ola bilər, bunu deyək ki, Həzrət Əmir əleyhissalama belə bir sualı vermək bəlkə də yaxşı deyil. Bəlkə də yaxşı deyil. Amma diqqət edək ki, Həzrətin verdiyi cavab nə qədər gözəl və mühümdür. Həzrət bu sualın cavabında belə bir ifadəsi var. Buyurur ki, öz qəlbinizin qapısında, öz qəlbimin qapısında oturdum. Hər bir şey ki, Allahdan qeyrisi idi və istəyirdi o qəlb evimə daxil olsun, ona yol vermədim. Və nəticədə belə bir məqama ucalmış oldum. Bəs bizim önəmli vəzifəmiz qəlb evimizin qapısının ağzında oturub onun qorumaqdır. Allahdan qeyrisini ora daxil olmağa icazə verməməkdir. Baxın, əgər Allahdan qeyrisi ora daxil olsa, böyük problemlər insan üçün yarada bilər. Bizə deyiblər ki,
Allahdan qeyrisinə məhəbbət bəsləməyin. Ya ən azından az məhəbbət bəsləyin. Sual ola bilər, insan övladını necə sevməsinmi? Deyirlər, niyə? Övladını insan sevməlidir, amma ona ilahi rəng verməlidir. Necə? Baxın, Allaha xatir övladlarını sevməlidir. Və bununla da ilahi rəng verməli və qatmalıdır. İnsan təbii olaraq öz malını, sahib olduğu şeyləri sevir. Amma çalışmalıdır ona da ilahi rəng versin. Allah rızası yolunda onu qazanıb, Allah rızası yolunda onu xərcləməklə insan eləyə bilər ona ilahi rəng versin. Mala, vara, dövlətə, Allahdan qeyri hər bir şeyə insan bağlı olmamalıdır. Əgər bir şeyə məhəbbəti də varsa, o məhəbbəti ilahi məhəbbətlə rəngləndirməlidir. Allahın rızasını ora qarışdırmalıdır ki, o ilahi rəngə boyanmış olsun. Bir dua varımızdır Şəbaniyyə münacatında. Buyurulur, İlahi ləm yəkun li havlun fəəntəqilə bihi ən məsiyyətik İlla fi vəqtin ayqaztəni li məhəbbətikə. Deyir, İlahi, mən sənin günahından uzaqlaşmaq üçün əlimdə bir güc, qüdrət yoxdur, bacarmıram. Yalnız sən mənə kömək eləyə bilərsən. Sən öz məhəbbət nurunla məni oyada bilərsən, məni işıqlandıra bilərsən qəlbimi. Yalnız sənin o məhəbbət nurunla mən eləyə bilərəm günahlardan uzaqlaşan. Bəs bunu Allahımızdan, Rəbbimizdən istəyək ki, günahlardan uzaqlaşmaq ki, çox önəmlidir. Allahın məhəbbətinin qəlbimizdə yaranması üçün eləyə bilirik bu vasitə ilə Allahdan bunu istəyərək nail olaq buna. Bəs Allaha məhəbbət çox mühüm bir məsələdir ki, buna hər birimiz diqqət yetirməliyik və buna nail olmaq üçün səy etməli və çalışmalıyıq. İlahi məhəbbəti əldə etmək üçün. Ümumiyyətlə bizə deyirlər ki, iman, məhəbbət və nifrətdən başqa bir şey deyil ki. Əl-imanu hubbun və boğzun. İman, məhəbbət bəsləmək və nifrət etməkdir. Yəni nə? Nə deməkdir bu? Bunun mənası budur ki, Allaha iman gətirən bir şəxs, yəni Allaha məhəbbət bəsləyir. Və bunun əksi, Allahdan qeyrisinə nifrəti var. Məhəbbəti yalnız Allahadır. Məhəbbətini Allahda xülasələşdirir. Bu çox mühüm bir məsələdir. Bizim dini maarifimizdə çox sifarişlər olunub. Bu ki, dedik, məhəbbət qəlb insanın öz əlində deyil, amma onun müqəddimələri insanın öz əlindədir. Necə? İnsan eləyə bilər özünə təlqin eləməklə, diqqətli olmaqla, Allaha məhəbbəti barəsində düşünməklə insan eləyə bilər ilahi məhəbbəti, Allah sevgisini öz qəlbində yaratsın. Bu barədə gərək düşünək, vaxt ayıraq. Allahın bizə verdiyi nemətlər barəsində düşünərək buna nail olmaq olar. Çünki çox mühümdür. İnsan nemətləri düşündüyü zaman özün borclu hiss eləyir. Baxın, hədisdə varımızda əl-insanu əbidul ihsan. İnsan ehsanın, yaxşılıqların quludur. Rəbbimiz bizə nə qədər yaxşılıqlar eləyib, nə qədər gözəl nemətlər verib. Biz Allahımızın, Rəbbimizin bizə verdiyi o gözəllikləri, nemətləri düşünərək onun məhəbbətini qəlbimizdə yarada bilərik bununla. Baxın, ata, ana övladına xidmət eləyir, onun qulluğunda durur. Bununla da uşaqda, övladda özünə qarşı məhəbbət yaradır. Qaçılmazdır bu. Və şeytanı qoymamalıyıq ki, bizimlə Rəbbimiz arasında fasilə salsın. Bəzən görürsən bir sıra həyatın problemləri, ağrılı, acılı hissələri olur. Həyatda bu mümkündür, baş versin. Qaçılmazdır bunların olması. Bu zaman şeytan bu fürsətdən istifadə edib bizi Rəbbimizdən uzaqlaşdırmağa çalışa bilər. Ola bilər deyə ki, nauzubillah, niyə Allah
bizlə belə eləyir ki, belə ifadələr, yanlış ifadələr işlədə bilər insan. Amma bu cür düşünməlidir Rəbbi qarşısında. Mənim Rəbbim mehribandır, mərhəmətlidir, mənim özümdən çox istəyir, mənim özümdən çox sevir. Amma bu problemlər, bu sıxıntılar, bu çətinliklər ki, həyatda baş verir, bu acı bir dərman kimidir ki, görürsən, ana öz övladına onu verir. Niyə verir acı dərmanı? Dərman acıdır da. Acı dərmanı ona verir ki, o xəstəlikdən onu xilas eləsin. Bəzən bir sıra problemlər, çətinliklər Rəbbimizin bizi tutulduğumuz o xəstəlikdən xilas etmək üçün verdiyi acı dərman kimidir. Ananın övladına verdiyi acı dərman kimidir. Bu cür baxmalıyıq biz həyatda var olan o çətinliklərə. İcazə verməməliyik şeytan bu fürsətdən istifadə edərək Allahla bizim aramızda olan o məhəbbətə xələl gətirmiş olsun. Rəbbimizə pənah aparmalıyıq, ona sığınmalıyıq, ondan istəməliyik. İmam Sadiq əleyhissalamdan sual olundu. Suilə anil hubbi vəl buğz əminəl imani huvə. Sual olundu ki, məhəbbət, nifrət, bu imanın bir hissəsidir. Həzrət belə cavab verdi bu suala. Və həlil imanu illəl hubbu vəl buğz. İman, məhəbbət və nifrətdən başqa bir şeydir ki, belə bir cavab verdi Həzrət. Yəni, iman, Allaha iman gətirmək elə Allaha məhəbbət bəsləməkdir. Biz buna çalışmalıyıq, buna nail olmağa çalışmalıyıq. Baxın, imanın bir mərhələsi ağıldır, əqlaniyyətdir. İnsan həqiqəti qəbul eləyir ağlıyla. Bir mərhələsi də imanın qəlbdəki mərhələsi budur ki, insan o həqiqətə bağlanır, məhəbbət bəsləyir. Əgər həqiqətdə Allaha, Allahın dininə, Allahın höccətinə insan bağlansa, o ki Allah qarşısındadır, o ki Allahın dini qarşısındadır, onlara nifrəti olsa, bəs bu zaman iman cilvəsi insanda yaranar. Buna çox mühümdür ki, diqqət edək. İmam Baqir əleyhissalamdan qeyd olunur, fəddinu vəl hubbu huvəddin. Din elə məhəbbətdən ibarətdir. Yəni Allaha olan məhəbbətdən, Allahla bağlı olan şeylərə məhəbbətdən ibarətdir. Və məhəbbət də elə dindir. Ayrı bir şey deyil. Bunlar bir-birindən ayrılmazdır. Yaxşı, məhəbbət önəmlidir. Allaha olan məhəbbət önəmlidir. Biz yaşamımızda, Allahla əlaqəmizdə gərək bu məhəbbəti yaradaq. Amma sual oluna bilər ki, buna necə nail olaq? Necə Allahla öz aramızda məhəbbət yarada bilək? Bunun yolu nədən ibarətdir? Bunun yolu barəsində bir neçə məsələyə istəyirəm işarə eləyəm ki, bu vasitələrlə biz eləyə bilərik Allahla olan məhəbbətimizi gücləndirək, möhkəmləndirək və ya yaradaq. Hədisdə qeyd olunur ki, Merac hədisində, əgər bir bəndə məni sevsə, mən də onu sevərəm. Və həbbəbtuhu ilə xəlqi və onu öz məxluqatıma da sevdirərəm. Allah deyir ki, bir bəndə məni sevsə, mən onu sevərəm. Bir, ikinci, onu sevdirərəm digər insanlara da, düz. İndi biz buna necə nail olaq? Həm Allahın sevimlisi olaq, həm Allahın məxluqatının sevimlisi olaq. Buna necə nail ola bilərik? Onun yollarından biri deyirlər dünyaya zahid olmaqdan ibarətdir. İnsan dünyaya gərək zahid ola. Zahid olmaq yamaqlı paltar geyinmək, quşənnişin olmaqdan ibarət deyil. Bunlar yanlışdır. Elə cəmiyyətin içərisində yaşayaraq, təmiz, gözəl libaslar geyinərək, dünya nemətlərindən istifadə edərək zahid olmaq lazımdır. Bəs zahid olmaq nədir? Zahid olmaq dünyaya bağlanmamaqdır. Dünyanı vasitə olaraq görüb, axirət qazanmaq üçün çalışmaqdır. Dünyaya bağlanmamaq. Qeyd olunub su ilə ən əməli vahidin yuvarrəsu muhibbuhullah. Həzrəti İsa əleyhissalamdan nəql olunur ki, sual olundu, bir əməl bizə göstər ki, öyrət ki, onun nəticəsində Allahın məhəbbəti bizim qəlbimizdə yaransın. Bir əməllə.
Allahın məhəbbəti bizim qəlbimizdə yaransın. Nə eləyək? Deyir, buyurdu, əbğizud dünya yuhbibkumullah. Dünyaya məhəbbət bəsləməyin. Dünyanı Allah müqabilində qərar verməyin. Dünyaya nifrət olsun. Bu mənada ya. Bu mənası bu deyir ki, dünyanın nemətlərindən nifrət olsun. Yox. Dünyanın nemətləri gözəldir öz yerində. Amma dünyaya bağlılıq, ona bağlanmamaq bizə tapşırılır. Deyir, bu cür olsanız, yuhbibkumullah, Allah sizi sevər, Allahın sevimlisi olarsınız. Bəs bir yol bundan ibarətdir. Dünyaya zahid olmaq, dünya malına, dünya nemətlərinə qarşı bağlı olmamaq, zahid olmaq, yəni bağlı olmamaq. Bu vasitə ilə insan Allahın məhəbbətini öz qəlbində yarada bilər. Digər bir iş ki, insan onu görərək ilahi məhəbbəti əldə eləyə bilər, işlərini Allaha xatir görməkdir. Merac hədisində qeyd olunur, vəcəbət məhəbbəti lil mütəhabbinə fi. Vacib olub mənim məhəbbətim, Allah buyurur. Kimlərə? Lil mütəhabbinə fi. Mənim yolumda bir-birlərini sevənlərə, mənə xatir bir-birlərini sevənlərə. Əgər bir insan digərini sevirsə, ata övladını sevirsə, övlad valideynini, atasını, anasını sevirsə, bu Allaha xatir olsun. Ya digərini, mömin qardaş, mömin qardaşını sevirsə, ona məhəbbət bəsləyirsə, bu Allaha xatir olsun. Allah yolunda olsun, Allah rızasına olsun. Hətta bir-birimizə olan məhəbbət, bağlılıq Allah razılığına xatir olsun. Dünyaya xatir deyil. Şeytani xüsusiyyətlərə xatir deyil. Allaha xatir olsun. Allah deyir, bu zaman mənim məhəbbətim ona vacib olar. Ya buyurur, lil mütəvasilinə fi. O şəxslərə ki, mənə xatir bir-birləri ilə əlaqə yaradırlar. İnsanlar bir-birləri ilə əlaqə yaradırlar, yaşam sürürlər. Deyir, Allah deyir, mənə xatir bu əlaqələri bir-birlərinə yaratsalar, mənim məhəbbətim onlara vacib olar, mən onları sevərəm. Üçüncü buyurur, lil mütəvəkkilinə aləyyə. Mənə təvəkkül eləyənlər, işlərini mənim öhdəmə buraxanlar. Deyir, onlara vacib olar mənim məhəbbətim, mən onları sevərəm. Məhəbbətin sonu, qayəsi yoxdur. Yəni, hər bir şey, hər nə qədər irəli getsək, bir o qədər də çoxalar. Hər nə qədər Allah məhəbbətində irəli getsək, bir o qədər bu məhəbbət möhkəmlənər və güclənər. Bir hədisdə də qeyd olunur ki, İmam Sadiq əleyhissalamdan buyurur ki, Allah Teala belə buyurur. Heç bir bəndə mənə məhəbbət bəsləməz. Nə ilə? Yalnız mənim ona vacib elədiklərimi icra etməklə. Yəni, Allahın bizə vacib buyurduqlarını yerinə yetirməklə biz ilahi məhəbbətə nail ola bilərik. Allahın bizə vacib buyurduqlarını. Ya əksi, günahlar ki, Allah bizə onlardan çəkinməyi bizə vacib eləyib. Günahlardan çəkinməklə eləyə bilərik. İlahi məhəbbətə nail olaq. Bu barədə bir çox hədislər qeyd olunub. Mən birini də qeyd edeyim. Buyurur, İnnə ulil əlbab, ağıl sahibləri, əlləzinə o şəxslərdirlər ki, amilu bil fikrəti, hətta vərisu minhu hubbəllah. Deyir, ağıl sahibləri o şəxslərdirlər ki, təfəkkürlə iş görürlər, düşüncə ilə iş görürlər və bununla da ilahi məhəbbəti qəlblərində yaradırlar. İlahi məhəbbət onların qəlblərində yaranar. Nə deməkdir bu? Bu ki, buyurur, düşüncə ilə iş görürlər. Bunun mənası budur ki, işi görməmişdən öncə düşünürlər. Görəsən, mənim gördüyüm bu işdən Allah razıdırmı? Ya yox. Bu ağıllı insanların xüsusiyyətləridir. Düşüncə ilə iş gördükləri zaman ilahi məhəbbətə nail olmuş olarlar. Sonra buyurur, hədisin davamında فَإِنَّ حُبَّ اللّٰهِ إِذَا وَرِثَهُ الْقَلْبُ deyir, ilahi məhəbbət əgər onun qəlbində yaransa وَاسْتَدَعَ بِهِ أَسْرَى إِلَيْهِ اللُّطْفِ yaransa, deyir, ilahi məhəbbət onun qəlbində və nur, ilahi məhəbbət nur kimi
işıqlansa onun qəlbində, ilahi lütf onun qəlbində sürətlənər. Allahın lütfüne nail olar. Yəni xüsusi lütf və inayətlər Allah tərəfindən belə bir şəxs olar. Əsra ileyhi lütfu fə izə nəzələ lütfu. Əgər bir şəxsin qəlbində də lütf, ilahi inayət nazil olsa, sarə min əhlil fəvaid. Buyurulur ki, mənəvi faydalardan istifadə edən, bəhrələnən bir şəxs olar. Belə bir şəxs, ilahi inayətə tuş gələn şəxs. Sonra buyurur fəidə sarə min əhlil fəvaid. Əgər bir şəxsin qəlbində belə bir nur yaransa, ilahi məhəbbət yaransa və ilahi mənəvi lütflərdən istifadə edən, faydalanan olsa, təkəlləmə bil hikmə. Hikmətlə danışar. Danışanda onun dilindən hikmət tökülər. Bihudə, əbəs sözlər danışmaz. Bəs digər bir məsələ ki, onun vasitəsilə biz ilahi məhəbbətə nail ola bilərik, işləri Allaha xatir görməkdir. Həyatımızda, yaşamımızda övladımızı Allaha xatir sevmək, digər insanlarla əlaqə, məhəbbət varsa, rabitə varsa, bunları Allaha xatir qurmaq. Bu vasitə ilə biz ilahi məhəbbətə nail ola bilərik. Digər bir məsələni qeyd eləyək ilahi məhəbbəti əldə etmək üçün. O da qeyd olunur ki, ölümü yad eləməkdir. İnsan ölümü yad eləməklə Allaha olan məhəbbətini qəlbində çoxaldır. Mən əktərə zikrəl maut əhəbbəhullah. Hər kim ölümü çox yad etsə, Allah onu sevdirər. Həm sevər, həm də sevdirər digər insanlara. Bəs ilahi məhəbbəti əldə etməyin yollarından biri ölümü çox yad eləməkdir. Baxın, bu çox önəmli bir məsələdir ya. Biz ölümü çox yad etməliyik. Əlbəttə, ölümü yad etməyin mənası bu deyil ki, biz dünyadan əlimizi üzməliyik. Yox, bu mənada deyil. Bunu həyatımızın bir hissəsi bilməliyik. Ölüm bizim həyatımızın bir hissəsidir, ayrılmaz bir hissəsidir. Ölüm yox olmaq deyil ki, ölüm bir dünyadan digər bir dünyaya keçid mərhələsidir. Və bu bizim həyatımızın bir hissəsidir. Bunu yad eləyərək yaşam sürməliyik biz. Heç də belə deyil ki, bəzilərində ola bilər belə bir sual yaransın ki, ölümü yad eləmək bizi ümidsizliyə aparır. Yox, belə deyil. Ölümü yad eləməklə insan bir sıra yanlış işlərdən çəkinməyə çalışır. Allaha olan məhəbbəti daha da çoxalır. Allahın sevdiyi işləri görməyə daha çox meyilli olur. Digər insanlara zülm etməməyə daha çox meyilli olur ölümü yad eləməklə. Bəs ölümü yad eləməyin insan həyatında çox önəmli təsiri və rolu var. Onlardan biri insanın Allaha olan məhəbbətinin artmasıdır və çoxalmasıdır. Digər bir məsələ günaha qarşı nifrəti olmasıdır insanın. İnsanın günaha olan nifrəti səbəb ola bilər ki, insanın qəlbində ilahi məhəbbət çoxalsın. Və tələbtu hubbəllahi əzzə və cəl. Deyir, hədis var İmam Sadiq əleyhissalamdan nəql olunub ki, deyir, mən ilahi məhəbbəti axtardım, onun dalısıca getdim. Fəvəcədtuhu fi buğdi əhlil məasi. Onu bir söz harda tapdım? Günah əhlinə qarşı olan nifrətdə tapdım, deyir. Yəni, mənası bu deyil ki, insanlara qarşı nifrət olmalıdır ya bizdə. Yox, bunu demir. Meyar verir, ölçü verir. Günah əhli. O insanlar ki, Allahın sözlərinə qulaq asmayaraq şeytaniləşiblər. Günah əhli olublar. Günah onların həyatının, ruhunun, kimliyinin bir hissəsinə çevrilib. Bu insanlara qarşı nifrət. Yoxsa insaniyyətə, insanlığa qarşı nifrət deyil bu. Deyir, Allahın məhəbbətini axtardım, onu burada tapdım. Günah əhlinə qarşı olan nifrətdə tapdım. Gərək buna diqqət eləyək bəs bizdə. Günaha qarşı insanda nifrət yarana. Qeyd olunur, İzə təxəllə, başqa bir hədisdə, təxəlləl mu'minu minəd-dünya səma. Əgər bir bəndə dünyadan uzaqlaşsa, ayrılsa, dünya məhəbbətindən, yəni məqsəd budur ya, yoxsa dünya nemətlərindən deyil, dünyada yaşamaqdan deyil. Yox. İnsan gərək elə dünyada yaşayaraq, cəmiyyət içərisində yaşayaraq Allah məhəbbətini qazansın. Bir şəxs deyir, dünyadan
yəni dünyaya bağlılıqdan uzaqlaşsa, səma ucalar. Və vəcədə həlavətə hubbillah. İlahi məhəbbətin şirinliyini dadar, tapar. İlahi məhəbbətin şirinliyi çox önəmlidir. Rəbbimizdən bunu istəyək hər bir an. Dualarımızda unutmayaq. İlahi, öz məhəbbətinin şirinliyini bizə dadızdır. İlahi, öz bəndəliyinin, bəndəçiliyinin şirinliyini bizə dadızdır. Sənə ibadət etməklə, sənə bəndə olmaqla, sənin sözlərinə qulaq asmaqla biz şirinlik hissi keçirək. Bunun şirinliyini dadaq. İnsan bir şeyin şirinliyini daddığı zaman ona tərəf gedir. Görsən, bir sıra insanlar günahdan ayrılanmır. Niyə? Günahın da özünə məxsus şirinliyi var. Onu dadıb, ondan ayrıla bilmir. Rəbbimizdən istəyək ki, günahların şirinliyini bizdən uzaqlaşdırsın. Özünə bəndəliyinin şirinliyini bizə dadızdırsın. Görsən, Allaha bəndəçilik eləyəndə xüsusi bir şirinlik dadır. Bu çox önəmlidir. İnsanı ora bağlayır. Allaha məhəbbətini çoxaldır bu insanda. Bu da bir məsələ. Digər bir məsələ ki, Allaha olan məhəbbəti qəlbimizdə yaratmalıyıq. O da budur ki, Allahın sevdiklərin kimi olmalıyıq. Allah kimləri sevir? Onlar kimi olmalıyıq. Özümüzü onların rənginə boyamalıyıq. Onlarda olan xüsusiyyətləri özümüzdə toplamalıyıq. Nədir onlar? Allah kimləri sevir ki? Allahın kimləri sevdiyini bilməyimiz üçün Qurana müraciət eləyək, hədislərimizə müraciət eləyərək görə bilərik. Allah kimləri sevir ki, biz də onlar kimi olaq. Quran-ı Kərimdə bir çox ayələrimiz var. İnnəllaha yuhibbu. Allah sevir. Kimləri? İnnəllaha yuhibbul muhsinin. Allah ihsan eləyənləri sevir. Mühsin bəndələrini sevir. Yaxşı iş görən bəndələrini sevir. Muhsin, yəni yaxşı iş görən. Yaxşı iş görmək onun ayrılmaz hissəsidir. Allah onları sevir. İnnəllaha yuhibbut təvvabinə və yuhibbul mutatahhirin. Allah tövbə edənləri sevir. Bəli, tövbə budur ki, insan elədiyi səhvdən qayda, peşman ola, qayıdış eləyə. Bunun mənası budur ha. Biri elə tövbə eləyə, tövbəsini sındıra elə bunlar məqsəd bu deyil, yox. Düzdür, tövbə qapısı həmişə açıqdır. Əgər biri tövbəsini sındırsa da qayıtmalıdır. Bu heç öz yerində. Amma Allah bu ki deyir, çox tövbə eləyənləri Allah sevir. Yəni hər an anladın ki, yanlış iş görübsən, tez qayıdasan Rəbbinə doğru. Peşman olasan və onun qapısını döyəsən. Allah özünə doğru qayıdış edənləri sevir. Və yuhibbul mutatahhirin. Bir mütəhhər var, pak olmuş. Bir də mutatahhirin. Pak olmağa çalışan. Onları sevir. Biri əgər bu an qərar versə ki, pak olsun, Allah onu sevməyə başlayır. Pak olmağa, çirkinliklərdən, günahlar insanı çirkinləndirir. Paklıqdan çıxarır. Bir insan ki çalışır, pak olsun, Allah onu sevir. Yuhibbul mutatahhirin. Pak olmağa çalışanları Allah sevir. Bəqərə surəsində buyurur bunu. Baxın, bir maşının şüşəsində toz torpaq olarsa, tez yerək onu təmizləyəsən. Təmizlənməsə üst-üstə toz yığıldığı zaman artıq o görüntünün qarşısını alır. Görə bilmir insan önünü. Və böyük problemlərə çıxara bilər bu, gətirib çıxara bilər. Qəlb də bu cürdür. Gərək qəlbi təmizləyəsən çirkinliklərdən. İxtəsil bima'it təvbə qeyd olunur ki, tövbə suyu ilə özünüzü yuyun, qusul verin. Yəni yuyun, tövbə suyu ilə. Bu hədisdir, qeyd olunur. Bəs biz özümüzü pak eləməyə çalışmalıyıq. Nə ilə? Tövbə ilə. İnnəllaha yuhibbut təvvabin və yuhibbul mutatahhirin. Allah çox tövbə eləyənləri, Allah pak olmaq istəyənləri sevir, məhəbbət bəsləyir onlara. Bəs biz istəyiriksə Allah bizi sevsin, gərək bu cür olaq. Çox tövbə eləyək. Səhvimizi anlayıb tez qayıdış eləyək və pak olmağa çalışaq. Bunu həyatımızın bir hissəsi qərar verək. Pak olmağa çalışaq. İnsan bu niyyəti eləməsə ki, mən pak olmaq istəyirəm, mümkündür pak olsun, pak yaşasın. İnnəllaha yuhibbul muttaqin. Allah
təqvalı bəndələrini sevir. Təqva nədir ki? Təqva, yəni Allaha sahib olmaq. Təqva, yəni Allahla insan öz arasını vurmaması. Maraqlıdır. Ustadlardan biri var idi. Bizim dilimizdə adətdir, deyirik. Səni Allaha tapşırıram. Bu da doğru sözdür. Yəni səni Allahın amanında qərar verirəm. Bu doğru sözdür bu mənada. Amma ustadlardan biri var idi, deyirdi, Allahı sizə tapşırıram. Bu da doğru cümlədir. Yəni Allahla aranızda fasilə yaratmayın. Allahla aranızda düşmənçilik yaranmasına icazə verməyin. Allahla aranızda olan məhəbbəti, əlaqəni möhkəmləndirin və qoruyun, saxlayın. O da təqva ilə mümkündür. İttəqullah. İnnəllaha yuhibbul muttəqin. Allah təqvalıları sevir. İnsan nəfsi ilə mübarizə apararaq təqva, yəni Allahdan qeyri olan şeyləri qəlbə daxil olmasına icazə verməyəsən. Bir sərhəd çəkəsən. Nəfslə mübarizə. Allah belə bəndələrini sevir. Bu bir çox məsələlərdə ola bilər. Düşüncədə, əməldə mümkündür baş versin. Günah tərk etməkdə insan təqvalı olmalıdır. Təqvalı olmağın mənası budur ki, insan həyatında Allahı mehvər qərar verməlidir. Yaşamında Allahı mehvər qərar verməlidir. Buna deyirik təqva. Buna deyirik müttəqi insan, təqvalı insan. O şəxs ki, həyatında Allahı mehvər qərar verib. Allah onun həyatının haşiyəsində deyil, kənarında deyil, bəlkə mərkəzindədir, mehvərindədir. Bu zaman bu insana deyirik təqvalı insan. Və Allah belə bəndəni sevir. İnnəllaha yuhibbul muqsitin. Allah ədalətli bəndələrini sevir. Muqsitin, ədalət yaradanları. Ədalətli bəndələri sevir. Maidə surəsində 42-ci ayədə buyurur. Hər işimizdə gərək ədalətli olaq. Ədalətli olmaq çox mühümdür. Zülm etməmək, zülm ədalətin qarşısındadır. Zülm etməmək çox mühümdür. Yəni Allah zülm etməyən bəndələrini sevir, ədalətli bəndələri sevir. Kimsənin haqqını zayi etməyən bəndələri sevir. Belə bir rabitəmiz olmalıdır və bu rabitə ilə ilahi məhəbbətə nail ola bilərik. Digər ayələrdə var ki, Allah mücahid bəndələrini sevir. İnnəllaha yuhibbullezine yuqatiluna fi sabilihi saffan ka'annahum bunyanun mersus. Deyir, polad dəmir kimi sırıya, cərciyə düzülüb Allah yolunda döyüşənlər Allah sevir. Mücahid bəndələrini də Allah sevir. Bəs belə insanlardan olmağa çalışmalıyıq. Və bir sıra digər hədislərdə də qeyd olunur ki, Allah innallaha yuhibbu kullə qalbin hazin. Allah qəmli, həzin olan, hüzünlü olan, qəmgin olan qəlbi sevir. Qəmli insan necə olur? O şəxs ki, narahatdır bundan ki, niyə dini əməlləri icra etməkdə geri qalıb? Niyə Allahın bəyəndiyi kimi yaşam tərzi sürmür? Bu barədə insan qəmgin olsa, Allah belə bəndəsini sevir. Və yuhibbu kullə abdin şəkur. Şükr edən bəndəsini Allah sevir. Digər məsələlər də var ki, mən bunlardan keçirəm. Bəs bunlarla, bu qeyd etdiyimiz amillərlə insan eləyə bilər ilahi məhəbbəti özündə yaratsın. Bundan əlavə də Allahla olan rabitəmizdə digər məsələlər var ki, inşallah gələn dərsimizdə onları diqqətinizə çatdırmağa çalışacağıq. Allahın lütfü və inayəti ilə. Bu dərsimizdə qeyd etdiyimiz xülasə bu oldu ki, Allahla əlaqə ilk məsələdir. Birinci, ilkin addım Allaha olan mərifət idi, onu gücləndirməli idi. Keçən dərsimizdə bu barədə danışmışdıq. İkinci məsələ Allaha olan məhəbbətdir ki, o da Allaha olan mərifətdən, ona olan tanışlıqdan yaranır. Onu necə əldə edə bilərik, onu da diqqətinizə çatdırdıq. Yaşamımızın önəmli
hissələrindəndir ki, bunları diqqətinizə çatdırdıq. İnşallah yenə bu bəhsimizi gələn dərsimizdə davam etdirəcəyik. Allah sizdən razı olsun.